Paytaxtın Biləcəri qəsəbəsində yaşayan Siraj Mirzəzadə bir neçə gün bundan əvvəl kredit götürmək üçün Instagramda tanınmış banklardan birinə aid olduğunu düşündüyü səhifəyə müraciət edib. Kredit verə bilmək üçün ondan müəyyən məbləğdə komissiya haqqı istənilib. 1500 manat kredit götürmək istədim. 272 manat ödəniş elədim, amma gəldi düşdük bələyə. Bankın səhifəsinə yazdıq, orada elə bir fırıldaqlıq çıxdı da. Bizə yazdılar ki, falan şeye pul ödeyirsən, ayda 1500 manat kredit kartı bize açılır ve bir saatin müddətində kredit size kart çatdırılacak olan sifarişindən. Siraj Mirzəzadənin sözlərinə görə ona vəd edilən 1500 manat dəyərində olan kredit kartı həmin gün çatdırılmayıb. Dəfələrlə səhifədə qeyd olunan nömrə ilə əlaqə saxlamağa çalışsa da bu mümkün olmayıb. Zərər çəkmiş məsələ ilə bağlı ərazi üzrə polis bölməsinə müraciət edib. Getdim bir saat 10 dəqiqə çatmayıb ödəniş elədim. Sonra bir saat önce məlumat gəlmədi onlardan. Çek de var. Tağıyeva, Könül. Yani bu çekle gönderdi. Dedi ki bunu bu nömrəyə göndər, bu karta. Gönderdim. Ondan sonra da belə bir başımıza geldi ki dayı atdı bloka cavabzat da vermir. Biz də səhifədə göstərilən nömrə ilə əlaqə saxlamağa çalışsaq da nömrəyə zəng çatmadı. Adına səhifə açıldığı iddia edilən bankdan bildirdilər ki, həmin profil onlara məxsus deyil, yəni saxtadır. Kiber təhlükəsizliyi üzrə ekspert Ceyhun Cəfərov qeyd edib ki, hazırda fırıldaqçılar oxşar üsullarından istifadə edərək müştərilərin məxfi məlumatlarını və vəsaitlərini mənimsəməyə çalışırlar. Instagram və Facebook sosial şəbəkələrində banklar adından saxta səhifələr açaraq müştərilərə kredit təklif edirlər və komissiya haqqının öncədən ödənilməsi adı ilə pul yerləşdirib və yaxud onların kartına pul ödəyərək ilkin olaraq komissiyanı çıxararaq onlara kredit vəd edirlər. Bank əməkdaşları heç bir zaman sosial şəbəkə üzərindən kredit təklif etmir. Hər hansısa bir səhifəyə yazarkən həmin səhifənin açılma tarixinə diqqət etsinlər, rəsmi olub olmadığına diqqət etsinlər. Bank ilə əlaqə saxlayıb bu səhifənin rəsmi olub olmadığını dəqiqləşdirsinlər və heç bir halda rəsmiləşmə sosial şəbəkə üzərindən aparıla bilməz. Ekspert əlavə edib ki, bu cür hallarla qarşılaşan vətəndaşlar mütləq hüquq mühafizə orqanlarına məlumat verməlidirlər. Şəhla Poladova, Amin Mirzəyev, Xəzər Xəbər.